Ötən gün yadınızdadırsa isə mən demişdim ki, bir dənə normal xəbər yoxdur ki, mən nəsə danışım. Görəsən, mən nə vaxt xoş nəsə danışacağım. Sən demə, o gün bugün ölmüş. Bugün biz Şuşadayıq. 30 il gözlədiyimiz Şuşada. Burası CBN-in studiyası deyil, arxımda da xromakey yoxdur. Bura 30 ildir gözlədiyimiz Şuşadır. Məhz bu gördüyünüz yerdən xüsusi təyinatlı igidlərimiz gəlib daş üstə daş qoymayıblar. İndi isə qayıdaq verilişimizə. Yaxşı uşaqlar, dağılışın görək. Bizim bu Sərəf var, nənəsinin şotuna patladan video blogger. Ermənilər bunun videosunu götürüb, dublaj edib və mən MC-yiblər. Babu! Ha! Entegin təzən askiz, hura! Entega! Stı, vırdı, axır qavıç, dınımız qavıç, hura! Mən başa düşürəm, oğurluq bunlar üçün adi bir haldır. Day, Sərəfin nənəsinə nə istəyiz? Ay, Sabah da mənim bu videomu götürüb, üstündə dublaj edib deyəcəklər ki, erməni videoblogger Bagdasaryan Şuşi'də olub. O Şuşi deyil, Şuşadır. Təzdən qayıdırıq Şuşaya. Şuşadır buranın adı. Şuşa. Pəna xanı ilə bülbülü ilə tarixi ispat edən Şuşa. Burada bütün qayğıları, problemləri unudursan. Mədəniyyətin beşiyindəsən çünki. Sərkərdələrin qələbə sonrası torpağı xəncərini sapladığı yerdəsən çünki. Döşü ordenli oğulların zəhmətinin bəhrəsidir bura. Burada əskərimizdən düşən bir damla qan dünyanın bütün sərvətlərindən dəyərlidir. Bakıdan baxanda asan görsənir. Sözün əsl mənasında hər oğlanın başı üçün deyil bura qalxıb torpaq azad eləyə. Heç bir il bundan qabaq ağlıma gəlməzdi ki, növbəti il mən Şuşada Molla Pənah Vaqifin məqbərəsində olaram. Deməli, bayaq bir dənə hadisə yaşandı. Maşında bura gələndə maşında olanlardan biri dedi ki, bəs nə uzun yoldur bu, neçə saatli yol gedirik. Uşaqlardan da biri qayıtdı dedi ki, bəs biz 30 ildir bu yolu gözləyirik, 5-6 saatdan heç nə olmaz. Başladığımız yerdə bitirmirik. Biz buraya yenə qayıdacağıq.